Salam kanalımızın izləyiciləri, hər vaxtınız xeyir olsun. Bugün tam Masazırda, tam yaşayışlı bir ərazidə, hündür bir ərazidə, məktəbin tam yaxınlığında yerləşən belə gözəl 2 mərtəbə 4 otaq evimizin çəkilişinə gəlmişik. Evimizin üzü Kaban tipli üzlənib, kanalizasiya mərkəzidir. Həyətin göstərir, rahatlıqla bir avtomobil daxil ola bilər və yan hissəsində boş ərazisi qalır. Yaşlılar üçün belə bir yer nəzərdə tutulub. Hündür zirzəmi var, artıq əşyalar yığmaq üçün bir neçə daş kürsü üzərində iş olunub. Evimizin sənəti nəzərinizə çatdırım ki, paket kupdadır, yəni dövlət ipotekasında yararlıdır. Ev ümumilikdə 2 mərtəbə 4 otaqdan ibarətdir. Daxil olduqda dəhliz döşəmə istipoldur. Birinci mərtəbədəki sanitar qovşağı və hamamı. Mətbəxi göstərək, döşəmə istipoldur. Pəncərəsinin qarşısı açıqdır, normal geniş otaqdır. Keçək gözəl qonaq otağını göstərir. Nəzərdə çatdırım ki, evimiz sırf qoşa daşla tikilmiş bir evdir. Yəni, həqiqətən tikilmiş bir evdir. Pəncərəsi öz həyətinə baxın. Evimiz yüksək dizayndır, yəni pilləkən yığılıb və belə bir yerdə var, artıq əşyalar yığmaq üçün. Mərtəbələr arası beton monolitdir. Evimiz sırf qoca daşla tikilmiş bir evdir. İkinci mərtəbədəki sanitar qovşağı və hamamı. Ümumilikdə 2 mərtəbə 4 otaqdan ibarətdir. Otaqlardan birincisini göstərək. Hər biri normal geniş otaqlardır. Otaqlardan ikincisinin pəncərəsinin qarşısı açıqdır, bir maneəsi yoxdur. Keçək sonuncu, üçüncü otağa. Pəncərəsi öz həyətinə, yəni küçəyə baxır. Keçək ikinci mərtəbədə eyvan sahəsinə çıxışı da var. Yəni tam yaşayışlı bir ərazidir. Məktəbə çox yaxın məsafədə yerləşir. Qiymət isə 103 min manata təklif olunur. 103 min manata. Yəni çox ideal bir qiymətə təklif olunur. İnşallah real alıcılara da endirim olunacaq. Sağ olun, kanalımıza dəstək olmağı unutmayın ki, belə gözəl ev və mənzillər sizin də qarşınıza çıxsın. Sizin də satdıq mülkləriniz varsa bizimlə əlaqə saxlayın. İnşallah tez bir zamanda satışına köməklik edək.